kanala abunə olmağı və bildirişləri açmağı unutma. Tak, növbə ilə elə AD. Arm wrestling, blyaaayt. Qızıl düzüm indi baxın ikinci dəfə. Bayaq mağı uduzdum bir dəfə. Bayaq uduzdum, qox yedin, bir də uduzasın gözlə. Vay. Səsi! Qor, niyə malçı bətəyənir? Sən öt. Ama yox! Alay! Nə yox, davay, aaa! Ala səndə klaviatura daha yaxşıdır. Məndə notebook klaviaturasıdır. Düymələr gedir. Pult xarabdır. Davay. Ala! Ala qorxuram mən xarab eləyəcəm bunu klaviaturanı. Ha, nə klaviaturanı xarab eləyəcəm məs. Ala! Get. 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 Get bala. GTA'ya yeniləmə gəlib. Yeniləmədə gəmi missiyaları əlavə ediblər. Gedə gəmi missiyası keçə bir iki dənə. Murat yeniləmə məndə yoxdur. Ala gəlib dənə, gəlib sən xəbərin yoxdur prosta. Ala o bir nəfərlikdir deyəsən. Ala axırımızı pox eləyəsən. Onu gözdə yoxlayım. Ara axırımız, ay gözdə, axırımızı pox eləyəsən eləmə məncə. Gözdə. Deyə ala. Ay yox. Vurdum bunu bled. Ala min maşına sən sür, davay. Mən nöqtə qoyuram. Ala yox, mən bunu sürmək istəyirəm bir. Ala gəmi mənimdir, sən də maşın sür. Yaxşı gəminim. Gəl. Yaxşı dedim qaçdı. Gəl, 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 gəl. Ala Batman-ın maşını oxşuyur. Maşın elə bir hissə hissə parça parça. Ala Batmobil var. Bu Batmobildir. Gəmin. Sürəm oğlu, sür. Belə örgəşmişəm ki, mafiyada W sıxanda getmir, insan minən kimi gedir də. Burada mı elədir, burada W basım, insan qoyub çıxıb gedir. Biz niyə içimizə soxub oturmuşuq? Nəm sürürsən, çox kayf sürürsən, sənə baxıram, kayf alıram burada. İnanılsa mən də kayf tutum, yağış yağır, amma kəşi zakat olayı. Amma babat ya, yəni bilsən, hava da babatdır, mən də deyəsən, gedə yüksək keyfiyyətə qoy özünü. Mən də deyirəm, kompüter niyə əcdaha olub? Çox epikdir. Ala, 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 göz dəydi, hə. Nə göz dəydi, gül kimdə sürəm. Nə qəşək edirik. Ha, çox baba, deyibsəm, hava bozdu, hava bozdu. Qrafiklər də yaxşıdır, maşın da zordur. Bu arada maşın mənim maşınımdır. Hə, çox baba görür. Orada rını vurmuşsan, qəşək kadrları göstərir. Ha, bayaq göstərirdim, əlim dəyib. Arada bir muşqan sağa sol elə dəyişsin kadrları. Belə bir haş kəndə gedirəm. Buna yoldur, Amerikada belə yol olmalıdır. Rahat. Ətağa, nə bilim, daşkəsən yollarına oxşuyur. Daşkəsəndə belə bir yer keçir rayona getmək üçün, qalxmaq üçün. Ha, deyilək ki, sonra Amerika yaxşıdır. Ən yaxşı deyil öz Azərbaycanımızdır. Azərbaycanımızdan başqa yerə get. Nə? Mənim işarəm bura kimi ola bilməz. Ala yox, buraya kimi imiş. Ala yox, buraya kimi imiş. Burad, gözlə, gözlə, gəmini necə çağırım gəlsin. Ala, öldüm, ala, öldüm, təkər altında qaldım. Gözlə. Gözlər, görüm nətər çağırırlar, yaxdı. Yaxdı, burda nətər gəlsin, bura şeydə, Gəncə çayı kimi də su yoxdur. Aaa, gözlə ala, gözlə vertolot çağırın, bizə aparsın ora, gözlə. Burad, bir dənə mən durduğum yerə gəl, bir dənə, tez bazar, tez gəl bura. Gəl, ənə, sən durduğun yerə, gəl bura, gəmi gözləyir bizi, vertolot, nədir? Burası mən durduğum yerdə dur və burası bax belə kameranı sağ, bax mən durduğum yerə gəl. Kameranı biraz sağa elə və yavaş gözdə, gəldim. Aaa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 
Ala vertolotu. Ala vertolotu götür gel de. Sürücü oturulmuş o sürücü. Ha, mənzərəyə baxdın, sağdan sol otursun bak. Ay bile. Allah biraz havada sakla hoppanın. Biraz hoppan havada tutacağım seni. Hoppan seni tuturam. Allah diş aşağı biraz. Allah başıma oturmadı. Ha ha ha. Ay kırılacak, tez ol. Kalk. Ben hissedirəm ki öləcəyik. Dağ. Eşitdin səsi. Gəmiyə sür, gəmiyə sür Murat, gəmiyə sür. Gəmi haradır, işarə gözdə. Gözdə. Qoydum işarə.
Bak o ağ, o ağ gəmi qaqanın gəmisidir. Ala orada haş düyməsi var. Ala orada haş düymə nə də ala orada haş var. Onun üstündə get gəmini saxla, samolyotu, vertolyotu. Ay, yuxarı. Yaxşı, biraz üstündə fırlan, qoy üstünə düşəyə bunaq. Düşdük. Hoba! Ay, ala, ala bu LGBT şeyinə gəldi. LGBT. Ay sən LGBT gədə. Allah yox, mən seçməmişəm. Ala gəmdən fırlandı. Ala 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 suya düşdüm. Ala özü bir oyun başa düşür də ki LGBT. Ala suya düşdüm. Ala yox, mən bunu dəyişmək. Ala öldüm ala. Bayraq tərəfə gəl. Hoppan. Türkiyə bayrağıdır. O qəşə. Necə uzanırlar burada? Bura paltar. Bir də mənə bax prosta. Mənə bax. Qəşəngim o. Nə qəşəy oturdun. Babatsan, babat. Nə bəyəsiz? Ona yaxından baxır. Psycho da arxadan baxır o. Qar gəldi, sənə bütün qrupun yadına düşdü ki, biz qrup yoldaşı olmuşuq. Aquarius, yaxt, basamama. Ağır söhbət idi, bax elədiyin. Diplomları gəldi, yadınıza düşdü ikisini yoldaşı. Qrup yoldaşı. Bunların yadına düşdü, mən hələ də yadıma salmaq istəmirəm. Heç nə yazmamışam, eləcə oxumuşam, heç nə yazmamışam. Özə görürlər ki, oxumuşam. Yaxşı, Eysan Murad. Ha, nədir misə, demədi, nə pox yiyəcəyik? Otur, mən sürürəm vertolyotu, sən sürəmsən. Sniper verdisə, deməli, nəsə şey eləyəcəyik. İbnəli eləyəcəyik. Çox belə şey kimi eləyib də, bu səndər. Prosa tekstural getdikcə yaranır. Biraz krivoy metoddur. Murat, bilmirəm day nə danışırsan orada, heç nə başa düşmürəm ama. Game design və işlərdir, Murat, boş ver. Ha, bizim başımız çıxmır da, o tanrı işlərdir. Əslində başa düşərsən, prosa sən fikir verirsin. Allah, təbii ki, soxuram. Prosta, Murat, mən tullanmaq istəyirəm, amma o LGBT bayrağını görmək istəmirəm. O bilmirəm necə geri çıxı və onu necə dəyişirlə bilmirəm. Mən heç paraşıqmıyorum. Onun gözləmən dəyişmək istəyirəm, yeah. 3, 2, 1, düşdüm. Yox, səhv yerə düşürsən. Ala paraşütüm açıldı. A, LGBT, niyə paraşütüm var mənim? A, o dəyişmir, mən, da, temada odur. Hiç durasıydı ki, mənim heç paraşütüm yox idi. Başa düşdün? Ala, camat qaçdı, getdi biz düşənə qədər. Heç nə verməyin onunlası, yəni. Yəni, bu LGBT paraşütü pulsuzdur, heç verməsəz onunla yaxşıdır. Ay, bilə... Mən başım Arturun lap qırağına girdi. Yəni demək olar ki, beynim qanıyır. Amma görməmişim. Ala, öldüm mən, pox kimi yapışdım. Mən gördüm, sən xiyarsan. Ala, bilmədim nə qaram da. Gördüm, özdə ağam, bəlliyək. Nətər adamsın. Ala, bir zədənə hədəf qaldı, onu öldürəmişsən. Suyun içindədir o. Şeylə gəzir. Ala, gözdə. Şeylə. Ala, polit gəldi dalında. Tak, mən sizə maşınınızı ödül götürməliyəm. Range Rover-ə oxşayır, amma maşınlardan başım çıxmır deyə təbii ki, sopra. Mənim maşınım adı Range Rover-dirdi. Aburat, qayıqları öldür deyir. Nə olar qonşular gəlməsin? Hə, qayıqları öldür nədir? Yetim gəldin, nə yer indi? Hala, qırmızı qayıqları partladırıq. Hələ? Təkcə qırmızıları? Qaraları partlatmalıydıq. Qırmızıları, ay bilə, 3 ulduz elədi mi? Bir dək, haradadır, mən körəm, görmürəm onları. Ay bilə, nə pis düşdüm ola suyun içinə. Ala, vertolyot gəldi, bizi şey eləyəcək, pisəcək. Vertolyot öldürüm. Vertolyotu öldür də, prosto ulduzlarımız artacaq, onu. İndi, amma bizi öldürə bilər vertolyot. Təbii ki, düz keçdi. Yo, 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 öldü vertolyot. Tövbə, tez ol, tez ol, partlat, partlat. Nə qarırsan, bax, yanından keçirəm, nə qarırsan? Səni partlatmaq da öldü ki, məqsədim. Uzaqdakı partlatdım, yoxsa? Partlatdın, ala. Bir dənəsi qaldı, o da dənizə çıxıbdı. Davay, balaca gəmiyə min getdik. Bilə. Hoppan, brat, hoppan! Hoppan! Otur, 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 gəl otur. Fını vurdum. Davay, sür, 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 sağa. Ey, sola. Nə babat otum sana, ala? Aa, öldürdüm gədəni. Üstündəkini. Ala, qayığı partlatmaq lazımdır. Bir dənə qranat. Bir dənə qranat atıb duramadım. Qayıt ora prosta. Qayıt və yanında saxla. Qayıt və yanında saxla. Yanında saxla, yanında saxla. Saxla, saxla.
Ehtiyac yok idi. Gör arat. Gör arat. Kişi sən, prosto davay sür buradan yürü, çıxaq gedək. Öləcəyin. Nə babat da la su. Ata, mən də deyirəm kompüter niyə yandı. Girdim də. Girdim. Al, öləsən sən burada. Əzmə, nə olar? Ay bilə. Ay bilə, ay bilə, ay bilə, heç planlaşdırmadığım kimi getdi. Heç planlaşdırmırdım belə. Demək ki, samolyotun getdi. Ala, buna bax, gəl bura bax. Gəl bir dənə buna bax. Gəl bir dənə buna bax. Ne? Gördüm də ya. Ala, neçə milyonluq samolyot getdi. Arxana bax. Ala yox, alınmadı. Ala, ala, ala yox, bunu da yox, bunu da yox. O heç nə olmadı. Oldu bilet, prosta minməyimi istəyirsən, sürməyimi istəyirsən yoxsa? Ay içinə bəhməz. Sürüm yoxsa nağarım? Ala nəyini sürürsən bunun? İçinə poq oldu. Əlasan, prosta şassini qaldır da brat. Şassi nədir? Şassi, təkərəklər. Necə qaldırırlar? T düyməsi. Yox, T düyməsi deyil, F düyməsidir onda. F-i bas bir dənə. F-i basanda... İndi yadıma... İndi yadıma düşdü. Mən də sanmam. Mazda düşdü. Sən. Ala bunun rejimi necə dəyişir? Yadımdan çıxır. Samolyot ilişdi. Yox, ilişməsin samolyot. Oo, bir mənzərə var Mag burada. Gəlirəm yanınıza ala. Göz ala, nə tər adamlar sizərsiz. Ala təyyarə buna görə xoşlamıram ki, şeyləmə olmur. Yolda zaten şəhərin ortasında saxlamaq mümkün deyil. Otur. Oturmaq olmurdu çünki tərəf bağlı idi. Hal aldı. Hal aldı mən. Dəftən böldü. Ala çox epik düşüş eləyəsiydim ki bilet yiyənmədim heç nə. Davay, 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 ay ala. Hazırlaşırdım ki deyən... Dəftən, hazırlaşırdım ki deyən nə qəşən maşını sürürsən, pox eləndən. Ala yox, məqsədim buydu. İki variant vardı, ya kruq vuraq, ya da ki setkanı o bir tərəfində kruq vuraq, ya da ki belə düşək, gəlin. Gəlin gör nə tap. Ala, niyə bir dalmızı da polis düşüb? Gəl, eb yox, gəlin tez. İçkili maşını sürürsən. Gəlin, 4 nəfərlikdir bu, gəlin. Minin Omega'ya. Ha, bu nədir lan? Şar. Ha bunun şey adı var idi biləm onun. Şara mindiz? Ala fını vurdum. Gözəl. Blə, ala elə bil balıq sürürsən e. Prost havada. Hə, tamam. Hə, bu option. Bugünkü missiyada şar sürürük. Məqsədimiz yoxdur. Zato gör nə qəşəng şey eləyə bilər. Bu ateş də aça bilir bu. Yo, şəng idi prost. Ala üçüncü şəxsdən hansı düymə ilə bassan? Hə, V düyməsindən. Yanımda Şahin oturub, arxada Mag. Tris oxşar. Vabşim, deməli bizim bugünkü missiyamız səhərin... Bu necə görürsən? Nə? Babaş qoşulmağa çalışır yenə də. Qoşula bilməsə dayıcağını sağ olsun, bilmirəm nə eləyəm. Gəl, biz isə bizə missiya verib. Nə deyir vabşim missiyada? Paraşütünüz var. Paraşütüm var, amıq, LGBT paraşütü, LGBT power. Ala yox, öldüm. Niyə? Ala paraşüt ilişdənə görə. Ala qruz suyun içindədir. Ala qaç! Qaç eləyirəm. Hə, suyun içindədir. Ala suyun içindədir, epik idi aşağı. Suyun altına sür. Brat, sən maska taxdın suyun altına düşəndə. Namaskası. Namaskası. Suyun altına düşəndə G düyməsini vurmalıydı, maska taxırdı. Azmin, onunla mənə. Gəl min. Azmin, magazma. Məndəkinə mindim sən. Yoxsa mən də minim sizin yanınıza. Gəl sən sür, istəyirsən. Ala yox, gedək sürün. İşarə verib sarı. Sağ
sola brat, sola, yox, sola brat, sola, oy, ora yox. Arxamıza gəlin, babşım, yol göstərəm sizə. Orada vardı xəritədə, sarı. Babat da, bax, sadə deyim, dəniz missiyaları maraqlıdır. Bir də elə qələt eləmə, bir də elə qələt eləmə. Qorxdum. Mənə çatmalısınız qələt. Hala nə xarçsız. Hala bu tərəf, hala bu tərəf. Aa, Şahin, sən... Aa, bizim gəmiyə hücum eləyiblər. Cındırağa bax. Ha, bu nədir? Mən ölməməliyəm yəni. Ay, bilə... Bizim gəmiyə hücum eləyiblər. Mag ölüb, elə bil ki, hamımız keç ölməli. Şey nə, şey missiyalardı. O, adətən keçdiyimiz o çətin hardcore missiyalardı. Burada Türkiyə bayrağı var ki, sən qoymuşsan, ha? Ha, mənim gəmimdir. Deyirəm, mənim gəmimə hücum eləyiblər amıqlar. Brat, vobşim, gəmi vardı, gəminin əşyaları vardı. Getdi, yığdıq, bizə adam zəng elədi ki, mesaj atdı ki, sən bizim şey şüylərimizi götürdük, biz də sənin şey şüylərindən götürürük. İndi mənə zəng gəlir, kimsə deyir ki, kimsə kimsə girov götürüb. Ha, kapitan, ha getdik, kapitanla, Allah deyir, kapitandan barmen qızı oğurlayıblar, ged onu xilas elə. Hər şey yadımdan çıxdı. Oy bilə, Allah. Ay, bilə, ay, öldüm. Alan ağarısız. Alan Babat idi onu deyim sənə, amma eləmə bir deyilə. Mən hər tərəfdən əhatə eləyiblər. Belə özümü o hind vayviklərində kimi hiss eləyirəm, tək başına hamısını. Burad, sənin bir şeyin canı çox azdır, get şeylə, peçenik yer. Peçenik yeməklə deyil axı iş orasına, gəlirlər. Niyə? Nəm ola? Deyən kiyonu vur gizdən də xiyar. Bir dənəsi qal. Yox, iki dənə. Bir də arxasında diyor. Üç. Bum, bum, bum. Amıq, çoxaldılar, tez gizdən zan iç, öləsin. Allah, balalıysınız siz orada, nə tər çox... Bir dənə o dar qoydu, bir dənə. Paraşütüm yox, onda tullanmırım. Allah! Bələ! Yox! Allah, yox, gəmdə doğuldum. Allah, bu neyinin? Allah! Allah, bu da girdi içəri. Allah, heç planlaşdırmırdım. Olsun. Allah, hoppandım. Jacuzzi, elə bildim jacuzzi'nin içinə düşəcəm, ah. Jacuzzi'nin qırağına düşdüm, pox kimi. Davay, Mak, düşdün. Babaş, düşdün. Şahin, düşdün. Qəşşək, əlasız, mən də... Öldüm axı! Necə? Necə? Amma suya düşdün, öldüm. Bəlkə daşa düşdün, bilmirəm. Sahilə bir yerdə saxla, amma Şahin saxladığı kimi yox. Burası da pitirəm də bunları. Yazıqlar peşman oldu kimisə uğradığına. Ala, nətər, hardan sniper? Ala, eyni yerdə öldüm, ey. Ala, pitirəm yemək vaxtıdır. Ala, nə peçəni, eyni yerdə öldüm ikinci dəfə. Peçəni yiyirəm ki, ölmüyüm də. Nə mən asıl öldüm, ala. Bunları da öldürə bilərik də, amma ki, öldürmək. Ala, bizimkilərdir bu. Bizim adamlardır. Nə olsun? Nə olsun? Nə olsun, ala, maaşını mı? Bir dəqiqə, bir dəqiqə, bu xalaşqa baxın, zordur. Xalaşqa ilə işin olmasın. Xalaşqa ilə işin olmasın, çünki, bilət, şeydir, bilət, mənim işçimdir. Sən xalaşqanda. Mənim işçim damıq. Ancaq işçim, ha? Ala, babşim, gəmiyə mindirməlisiniz onları. Gəmiyə aparaq. Gəlsin də. Amıq, düşür də, amıq, düşür. Qara gəmini elə yerdə saxlamısan ki, sən də. Buna, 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 yekəyə minin, yekəyə minin. Yekə, yekə, yekə. Aa, bunlar özünü suya attı. Ala, yekəyə gəlin, buna minin. Ay, xala, nə oldu, niyə gerdə qaldın? Kapitan deyəsən, gəmiyə minmək istəmir, belə özü üzəcək. Qoy görmə, qoy babaş, görmə babaşını şey eləmir, bəlkə məndən gəlmək istəyir, bəlkə sənə güvənmir. Milət, yox, bəlkə bu xalanın gözlülər. Xala, gəl da.
Allah nə xala, gözdə. Ala bəlkə vuraq öldürək. Ala olmaz. Ala ilişib qalıb da nə orada bağırdan keçəmir. Götür yekədi keçəmir bağırdan. Görsən mənim dalımıza gəl. Ay, bir nəfər minin bura, bircə nəfər. Maq, bir dənə bura min. İkiniz də o birisi gəmiyə minin. Bura 4 nəfərlikdir. 2 dənə onları mindirə bilək. Nə pis elədiz ala? Nə pis elədiz ala? Xala, bura gəl. Özü tək istədim bura. Ala yox ey mən. Nə oldu? Minin də ala. Düşün də minin də ala. Gəl, gəl. Minin, mən gözləyirəm ki, hamınız bir yerə minəsiz. Gözlə. Xala yenə orada şeylədi. Gözlə minir, gözlə minir deyəsən, minir. Afsə, əlasız, gəlin. Bir dənə mən tək qaldım yetim kimi gəmi kapitanı. Necə oturdu? Özümə oturamıram. Ala, sözüm yox de, bilet. Keçdiyimiz missiyaya bax. Murat sən eləyə bilərsən bu evdə. Xala niyə Rusça danışır? Qabaqdan dönün, dön biraz sola götür Şahin, biraz sola, biraz sola, biraz sola. Elə elə ki, rahat düşə bilsinlər. Basamamaya rahat minə bilsinlər. Sür, sür, sür biraz da, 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 biraz da get. Ay sağ ol. Ay sağ ol, əlasın. 14. Deyən nə bu missiyanın davamı var hələ? Sənin üzünün. Ölmədin mən sən? Yox. Öl hələ. Murat, nə olur impalamı çağırım, nə olur partlatma impalamı çağırım. Ala, məni də öldürməyin. Qoy impalası var. Ay gözün yox, nə olmaz sağırma? Ay be! Amma aşın! Ala! Ay, miss eləyəməyəcəyik, sən öl. Miss eləyəməyəcəyik. Babaşa bax, ala, babaşla oxşuyuruq. Babaş prosta şey olaraq, gözləri balacadır. Ala, sən niyə əlində raket atlanan çıxırsan həmişə? Bilinir ki, aramızda ən xiyarı sənsən, elə bil. Babaş gəl arxaya, Romantiklər arxada, yox, bu dəfə mənlə. Sən dəyişirsən də, bu dəfə mənlə. Yox, Şahinlə içməyəcəm, yox, babaş aldatma. Babaş, halal elə. Baxıram ağa. Babaş, halal elə. Demək, içməyəcəm. Alın, içdi. Alın, bu mənlə. Babaş, bu mənlə dizimənləyir. Tak, komanda, özünüzü ələ alın, özünüzü ələ alın, ciddi missiyaya çıxırıq. Nə deyir, bilmirəm, nə tapışırdılar orada. Ələ almaq bilmirəm, nədir, mən içirəm bilmirəm. Ələ almaq bilmirəm, nədir. Go to Los Santos IA. IA nədir, International Airport. Uyda. Sən öl, Los Santos International Airport. Bura uradda mı, aeroporta gəldik. Davay, paraşütlə düşün, samolyotu partladın. Ala, binanın başını neynirik? Binanın çərisində giriş yoxdur. Abilə, düşün. Ben özüm qəfətlə düşmüşüm, şey eləməsinlər, öldürəməsinlər mənə. Burası iki nədər qədər. Belə vertələ saxlama görmüşdürüz. Oy bilə, nə qədər şıx var ha, qırmızı. Ay bilə. Ay, vəsə. Ala. Ala, nə qədəmdilər, ala. Qarışqa kimi. Ala, mən ölməliyəm, bir dəfə vəsədəki. Sakin. Sakin deyirdi ki, orada. Düş. Xiyar. Gözləyim, maşın götürəm. Maşın yiyin sən ki? Ala, maşın yox, bizim hədəfimiz samolyotu uğramaq idi. Stealth-la neymişsən demək. İndi polislərə də qarşı qırışırıq, bir tərəfdən də banditlərə qarşı qırışırıq. Ona görə də iki yerə böləyin. Gəlin, iki nəfər gedək samolyotu uğrayaq. Max, sən mən yuxarıdan qoru. Mənə bax xərtəyə. Mən mindim babaşla, polis maşınla. Ala, iki də nəymiş? Samolyot iki də nədir? İkisini uğramaq lazımdır. Qalq. Millət, samolyot iki dənədir, ikisini uğramaq lazımdır. Birini siz gəlin götürün. Sən gəl orda, kəmizədə nə deyəsən? Kəmizədə? Okey. Ala, nitrolu samolyot. Nitrosu var. Hansındasa? Mən bindim də birində, nə bilim, qıraqlaşımda hə. Ala, millət. Tez ol, tez gəl. Qaç.
Ha bir dəqiqə, gəmi hardaydı bayaqdan? Mən yuxardayım. Ay bilə, ay bilə, ala. Bakın, mən siz getirsin. Hal aldı mənə. Ala, nə qardım, ala? Samolet nə belə elədi? Ala! Mal. Yox, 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 qalx, qalx! Ala, qılda qutarmışdıq, bir dəqiqə. Ala yox yox xahiş edirəm. Bləd, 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 brat. Amma sən də ekstrem yaşamaq istəyirsən deyəsən. Ala, sən o bu nə sürməkdir ala? Axı polislər mənə nə çəkdi. A, suyu yığa bilərik biz belə çıxır ki. Fırtınatım var mənim. Fırtınat saxla. Sərviş qoru məni. Ala, mən də samolyotdayam. Ey amıq, nə qoru məni? 2 kimi məli idik ki, ikimiz çünki pulemyotda da adam dura bilərdi bir dənə. Dava, bilsəm nə qayraq, vertolyotla bizi qoruyacaq adam lazımdır. Hə, hə, samolyotun arxasına min, gəl. Arxasına min. Gəldi. Nə mövcudun çox ləzzət edir mənə. Güclü bir Amerikan qızdır yəni. Güclü Amerikan qızları. Güclü Amerikanın yaxçı qızları. Feministlər bunu bəyəndi də. Amıq, bu, indi izah eləyirəm başa düşdüyüm qədər. Təyyarə su atan təyyarədir, yanğın söndürməliyik. Eyni basanda havada, eyni basanda bir yerdə dayanıb qalırıq. Eyni basanda. Eyri basırsan, hə, eyri basırsan aşağı kameran göstərir, atacağın yeri. Burası pritsel yoxdur. Nəyə basırsan? R hərfini vur, R hərfini vursan alt kamera açılır. Hala güya arxamızda bir dənə vertolyot gəlir, onu porta tutmalıyam da, o da qalıb çatamır bizə. Babaş öldü. Babaş neyini söylədi? Babaşın son saniyələrini gördüm, babaş öldü elə. Ya da hovuz var, hovuz var. Haa, vsyo, vsyo, suya otur, suya otur. Samolyot suya oturur. Suya oturun, su doldurur. Suya otur. Yes, çöpartı. Doldurdun da, yaxşı elədin. Ala, ala, ala! Sən gəzəlinə. Abi nə tər? Birini söndürdüm gözdə. Amıq çön, tez çön, tez çön, tez çön. Amıq çöndə... Çöndər, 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 öləcək. Çöndərim yox. Həz ölməyəcək. Çöndər ölə, öldü. Tötüm orada baxmalıdır ki, bura bilim onu. Çön, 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 çön. Öpürəm. Şimdi işində ol. Allah həy, sonuncu maşını söndürük gözdə. Görmüsən, soxmuşam içimə profesional oyun aparam burada. Amıq tez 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 tez. Amıq yox yox, vertolyot o bir tərəfdə. Vertolyot o bir tərəfdə dedim, öləcəyindir bax, uduzduq. Allah yaxşı, dana nə olub, tərp, tənt qorxudursan mən uduzduq, uduzduq. Uduzmaq şansımız çoxdur axı. Allah bizim bu dəqiqə patolog, patolog nədir, kırşə dəymə şansımız daha çoxdur. Yo, vertolyot vurur, vurur, öldürür. Deyən, deyən, deyən. Ala, burada zərgər işidir, amıq saniyə söhbətidir. Bu tərəf. Mən biraz çöm, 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 çöm. Sahin os, have them offline. Why? Çöm, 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 çöm. Ala, söndürdüm. Hə, tez, tez, tez. Çöm, çöm. Söndürdüm. Amıq çöm, öldük bax indi. Davay, vur, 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 vur. Çöm, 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 çöm. Daima sürücünü vur, sürücünü vur. Həlasan. Alo, vurammıram vertolyotu. Ala yox, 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 yox. Nə gördün? Ala çatarıq. Hey, babaşgil atdı internet oyunun ortasında, missiyanın ortasında. Amma missiyaya bu missiyanı tək də keçmək olur, solo da keçmək olur. Ona görə də məncə yox. Çətin deyil, solo keçmək olar. Elə burada dastaq gəlməlisən onu. Vsyo. Y***** kərtənkələ. Həri biz. Bu dəqiqə inana bilməzsiz nə oldu. Bu dəqiqə bilsəm nə oldu? Nə oldu? Kazinoda maşını unutdum. Nəzə nəsə, fırratı unutdum. Sən öl. Nə unutdum? Maşın. Yox, nə maşını? Bilmiyorum. Ala, gözdə Albany Frankensteinci. Nəsə, bu halı bir şey yoxşu. Ala, ala, blə, bu nədə ala, bu, utduğum, blə. Gözdə çıxım, çölə deyəcəm nədir. Gözdə. Blə, ala, bu nədə ala, belə maşın yoxdur da. Tak, gözdə görüm, babaşı görürəm.